sənət nümayişi, yoxsa günün tələbi? O qədər də adamda var ki, səs rasional ifası ola bilmir. Bugünün tələbatı, bugün. Yox, bugünün tələbatı. Axı siz tez o mahnını dəyişirdiniz ki, yox, bu mən burada onu oxumayacağam. Düzgün mütəxəssis kimi formalaşacağam. Hüquqşünas Tağı Hüseynovdan dəyərli məsləhətlər. Sosiallaşmadınsa, sənlə həmin öbürlərinin heç bir fərqi olmur. Uşaqlar üçün, daha doğrusu yeni yetimələr üçün axşam 8-dən başlayır o vaxt. Bazar günü saat 17:30-da. Sayğı ilə.